Salam değerli izləyicilər. Demin ikinci qruplar üçün 20 sınaq kitabçasından 10-cu sınavın testlərini izah edəcəm. Mövzular ən yeni dövr, ümumi tarix fənnindəndir. Əhatə edir. Versal-Vaşinqton sistemindən başlayıb 1-ci Dünya müharibəsindən sonrakı indiki dövrə qədər olan tarixi zamanı əhatə edir. Qeyd edim ki, bu tip videoların, sınaqların izahının davamını istəyirsinizsə, bu tip videoları faydalı görürsünüzsə, bəyənib, şərh yazıb paylaşa bilərsiniz. Siz də bu şəkildə mənə həm dəstək ola bilərsiniz, həm də əməyimi qiymətləndirə bilərsiniz. Başlayaq birinci sualla. Göstərilənlər aiddir. Almaniya və İtaliya arasında imzalandı. Müharibə vəziyyətində bir-birinə yardım etməyi nəzərdə tuturdu. Molotov-Ribbentrop paktı bu 1939-cu ildə Almaniya və SSR arasında imzalanmışdı. Onların bir-birlərinə yardım, daha doğrusu hücum etməməyi nəzərdə tuturdu. Streza konfransı 1935-ci ildə imzalanmışdı. Bura daxil idi İtaliya, Böyük Britaniya və Fransa, Avstriya sərhədlərinin təhlükəsizliyinə təminat verirlər. Avstriyanın ərazi bütövlüyünə aid deyil bu. Polad paktı imzalanıb 1939-cu ildə Almaniya və İtaliya arasında müharibə vəziyyətində bir-birinə yardım etməyi nəzərdə tuturdu. Doğru cavab C olacaq. Yenə də digərlərinə baxaq. Münhen sövdələşməsi 1938-ci ildə İngiltərə, Fransa, Almaniya və İtaliya arasında imzalanmışdı. Çexoslovakiyanın Sudet vilayətinin Almaniyaya verilməsinə razılıq verilmişdi burada. Atlantika Xartiyası 1941-ci ilə aiddir. Bu da Böyük Britaniya və ABŞ arasında imzalanmışdı. Anti-Hitler koalisiyasının yaradılması da buradan başlanmışdı. Hadisələrin səbəb-nəticə əlaqələrinin uyğunluğunu müəyyən edin. Saint-Germain müqaviləsinin imzalanması bu Avstriya ilə imzalanıbdı 1919-cu ildə. Bolqarıstanın bir sıra ərazilərin qonşu dövlətlərə güzəştə getməsi, dediyim kimi, Bolqarıstan yox, Avstriya ilə imzalanmışdı. Bolqarıstanla Ney müqaviləsi imzalanmışdı. Mandat sisteminin yaradılması, İngiltərə və Fransanın yaxın şərqdə bəzi ərazilərə nəzarəti ələ keçirməsi. Bəli, bu da Paris Sülh Konfransında 1919-cu ildə keçirilmişdi, 1920-ci illərdə və burada Osmanlı mülkləri, yaxın şərqdəki Osmanlı mülkləri İngiltərə və Fransanın nəzarəti altına keçmişdi. Bu doğrudur. Vaşinqton konfransının çağırılması 1921-22-ci illərdə olubdur. Rusiya və Almaniyanın iqtisadi blokadadan çıxmaq yolunda ilk addım atması. Xeyr, bu Rapallo sazişidir. Bu hadisə Rapallo sazişinə aiddir. Vaşinqton konfransına aid deyil. O, Genuya konfransı idi. Versal sülhünün imzalanması 1919. Elzas və Lotaringiyanın Fransaya qaytarılması. Bəli, bu doğru cavab olacaq. Versal sülhü ilə Almaniya tarixinin ən ağır şərtli müqavilələrindən birini imzalamış olmuşdur. Doğru cavab 2-4. Növbəti sual gəlir 3-cü. Eyler-Venn diaqramına uyğun bəndləri müəyyən edin. Harding və Calvin Coolidge. Hər ikisi ABŞ-nin prezidentidir. 20-ci əsrin 20-ci illərində hakimiyyətdə olmuşdular. Çinin suverenliyi və ərazi bütövlüyünün təsdiqlənməsi. Bu hadisə Vaşinqton konfransında olmuşdu. Vaşinqton konfransı da düşür 1900 bayaq qeyd etdim 21-22-ci illərdə. O da düşür Warren Hardingin hakimiyyəti dövrünə. 20-ci əsrin 20-ci illərində ABŞ-nin idarə edilməsi hər ikisinə qeyd etdik bayaq. ABŞ-nin işi biznesdir ifadəsi Coolidge-ə aiddir. Yeni xətt siyasətinin həyata keçirilməsi bu Franklin Rooseveltə aiddir. Franklin Rooseveltə. Təzminat məsələsində Almaniyanın dəstəklənməsi. Bu 1924-cü ildir bu hadisə. Almaniyanın dəstəklənməsi, o da düşəcək Calvin Coolidge'in hakimiyyəti dövründə.
deməli 2-yə 1-ə A, 2-yə S, Y, 3-ə B. Qeyd edim ki, burada da Dawes planı idi. Dawes planı. Bu Dawes planına əsasən ABŞ Almaniyaya kreditlər verir və bunun nəticəsində Almaniya iqtisadi vəziyyətini yaxşılaşdırır. Növbəti suala baxaq. 4 gələcək. Xəritədə qeyd edilmiş dövlətlərin ümumi cəhətlərinin düzgün verildiyi bəndi müəyyən edin. Baxaq, 20-ci əsrin 30-cu illərində bir-birlərinə hücum etməmək haqqında pakt imzalanması 2-5 deyir. 2 Almaniyadır. Bu Almaniyadır. 5 də SSR-dir. 1939-cu ildə bəli, hər iki dövlət 1939 avqustunda Molotov-Ribbentrop paktı imzalamışdı. Bir-birlərinə hücum etməyəcəkdilər, doğrudur. Dünyanın bölüşdürülməsi məqsədi ilə Üçlər paktının imzalanması. 1-3-5 dünyanın bölüşdürülməsi məqsədi ilə Üçlər paktı. Xeyr, bu Yaponiya, İtaliya, Almaniya olmalı idi. 1-3-5 isə 1 İngiltərə, 3 Fransa, 5 SSR-yə düşür, aid deyil. 2-4, yəni Almaniya və İtaliyanı nəzərdə tutur. 20-ci əsrin 20-ci illərində dəniz silahlarının məhdudlaşdırılması haqqında müqavilə bağlaması. Xeyr, bunlar aid deyildi. Bu Washington konfransında ABŞ, İngiltərə, Fransa və Yaponiya imzalamışdı. O dövlətlərə aiddir. Yəni Almaniya və İtaliyaya aid deyil. 1-3 İngiltərə, Fransadan söhbət gedir. 20-ci əsrin 30-cu illərində sakitləşdirmə siyasətinin yürüdülməsi. Bəli, bu Münhen konfransında özünü bariz şəkildə göstərmişdi və bununla da İngiltərə, Fransa nüfuz itirmişdi. 1-4 cavab olacaq A bəndi. Növbəti 5-ci sual. Fransa tarixində 4-cü Respublika dövrünə aiddir. Bunu qeyd edək. 1946-1958 4-cü Respublika dövrüdür. Müstəmləkəçilik əleyhinə Əlcəzairdə üsyanın baş verməsi. Bunu doğru götürəcək. Elə bu Əlcəzairdə üsyanın baş verməsindən sonra bu 4-cü Respublikada ləğv edilməyə məcburiyyətində qalmışdı. Ruandada qırğınların törədilməsi 1994-ə aiddir. Qərbi Afrika müstəmləkələrinə müstəqillik verilməsi bu Charles de Gaulle'un dövrünə aiddir. Ərazisində Almaniya işğal rejiminə son qoyulması bu 1944-ə aiddir. Monarxiyanın devrilməsi Fransada 1800 axırıncı dəfə 70-də olmuşdu. 1870 götürə bilərik. Bu 2-ci imperiya dövrünün sonu idi. 20-ci əsrin 90-cı illərinə aiddir. Almaniyanın vahid dövlətdə birləşdirilməsi 1990-ların sonu. Doğru cavab bu olacaq. Yenə də digər variantlara baxaq. Rusiya Federasiyasının Krımı ilhaq etməsi 2014. Yunanistanın Kipri ilhaq etməyə cəhd göstərməsi 1974-cü ildə adaya qoşun yeridən Türkiyə Cümhuriyyəti bunun qarşısını almışdı. Bu o illərə düşür. Davamına baxaq. Pakistanın müstəqil olması 1947-dir. Varşava müqaviləsi təşkilatının yaradılması 1955-ə aiddir. Cavab burada A oldu. Türkiyə Respublikasının tarixində Mustafa Kemalın prezidentliyi dövrünə aiddir. Mustafa Kemalın prezidentliyi dövrü 1923-dən 38 vəfatına qədər. İqtisadi sahədə etatizm siyasətinin tətbiq edilməsi. Etatizm siyasətini Atatürk tətbiq etmişdi. Bu dövlətin nəzarətində altında idi iqtisadiyyatı.
dövlət təsiri gücləndirilmişdi. Bu doğrudur. Sevr müqaviləsinin imzalanması 1920-ci ildə bağlanıbdır. Aid deyil. Osmanlı Sultan tərəfindən imzalanmışdı. NATO'ya daxil olması 1952 aid olmur. Mərkəzi Bankın yaradılması bu aiddir. Atatürk'ün islahatlarında var idi. Montre Konferansının çağırılması 1936. Bu da həmin dövrə düşəcək. Cavab B bəndi. Uyğunluğu müəyyən edin. Barbarossa planı ABŞ. Barbarossa planı Almaniyanın SSR-yə 1941-ci ildə hücum planı idi. Atlantik Xartiyası imzalanmışdı. Böyük Britaniya və ABŞ arasında 1941-ci ildə imzalanmışdı. Hər iki dövlətə də aiddir. Falkland böhranı 1982-ci ildə olubdur. Burada İngiltərə və Argentina arasında olmuşdu. O da götürməyəcəyik. 2-4 cavab Y bəndi. Növbəti 9-cu sual. Almaniya Federativ Respublikasının və Yaponiyanın 20-ci əsrin 40-cı illəri tarixinə aiddir. Həm AFR-ə, həm də Yaponiyaya aid olsun 1940-cı illərdə. Yeni konstitusiyanın qəbul edilməsi. Bəli, AFR-də 1949-da konstitusiya qəbul edilir. Yaponiyada isə 1947-ci ildə ABŞ-nin iştirakı ilə hazırlanmış yeni konstitusiya qəbul edilmişdi. Bu doğru cavabdır. Hücum etməmək haqqında SSR ilə danışıqlar aparılması Almaniyada 1939-dur. 1939 idi. Yaponiyada isə 1941-ci ilə aiddir. İqtisadi möcüzənin baş verməsi 50-ci illərə aiddir. Varşava müqaviləsi təşkilatına, yəni iqtisadi möcüzə hər ikisində də 50-ci illərdə baş veribdir, onu da qeyd edim. Varşava müqaviləsi təşkilatına üzv olması heç birinə aid deyildi. Bu SSR və digər sosialist dövlətlərinə aiddir. Xarici siyasətdə SSR-yə meyl edilməsi heç birinə aid deyil. Hər ikisi də ABŞ-nin təsiri altında idi. Soyuq müharibə dövründə SSR üçün səciyyəvi cəhətlərdən deyil. Soyuq müharibə 1946-da başlayır. İkinci Dünya müharibəsindən dərhal sonra 1991 SSR-nin dağılması ilə bu soyuq müharibədə başa çatmışdır. Xam torpaqların istifadəsindən başlanması Xruşovun hakimiyyəti dövründədir. Yəni onun hakimiyyət illəri 1953-64-cü illərdir. Yəni o dövrə aiddir. Bizdə aid olmayanı soruşur. Strateji silahların məhdudlaşdırılması SSM-1 haqqında müqavilə imzalanması 1972-ci ildir. Bu da SSR üçün səciyyəvi cəhətlərdən deyildir. Bu da səciyyəvidir. Briand-Kellogg paktının bağlanması. Bu pakt 28-də bağlanıbdır. SSR də buna qoşulubdur 1929-cu ildə. Deməli, bu soyuq müharibə dövrünə aid deyil. C bəndi. Vyetnam müharibəsində Şimali Vyetnama kömək edilməsi 1965-75-ci illərdə olubdur və SSR də kömək eləmişdi. ABŞ ilə qısa və orta mənzilli nüvə silahlarının ləğvi haqqında müqavilə imzalanması 1987-ci ildir. Bu da soyuq müharibəyə düşür. 11-ci sual gəlir. Paris Sülh Konferansına dəvət almamış keçmiş Antanta dövlətini müasir xəritədə müəyyən edin. Bu dövlət Rusiya olmuşdur. Çünki 1-ci Dünya müharibəsi başa çatmamış separat saziş imzalayaraq, yəni müttəfiqlərlə razılaşdırılmadan 1918-ci il martın 3-də Brest-Litovski müqaviləsi ilə müharibədən çıxmışdı. Söhbət bu üçdən Rusiyadan gedir. Cavab C bəndi. 20-ci əsrin ortalarında Çexer və SSR tarixinə aid oxşarlıqdır. Hər ikisi kommunist dövlətdir. Kollektiv təsərrüfatların mövcud olması, bəli, SSR-də
29-dan başlayır 50 ilə kollektivləşdirmə, kollektiv təsərrüfatlar, yəni kolxoz və savxozlar yaradılır. Çində isə vətəndaş müharibəsi bitdikdən sonra 50-ci illərdə kollektiv təsərrüfatlar yaradılmışdı. Vətəndaş müharibəsinin baş verməsi 40-cı illərdə Çində olur vətəndaş müharibəsi. Amma SSR-də vətəndaş müharibəsi artıq olmayıbdı. Götürmürük. Prezident vəzifəsinin təsis edilməsi. Prezident vəzifəsi SSR-də 1990-cı ildə Qarbaçovun dövründə təsis edilmişdi. Çində isə olmayıbdı. Kütləvi repressiyaların həyata keçirilməsi. 20-ci əsrin ortalarında 50-ci illərdə, 40-cı illərin sonu 50-ci illərdə Stalin başlayır yenidən repressiyalara. Çində də həmçinin müharibə başa çatandan sonra, vətəndaş müharibəsi də başa çatandan sonra kommunistlər öz hakimiyyətlərini möhkəmləndirmək üçün repressiyalar həyata keçirmişdi. Həmçinin onlarda da kollektiv təsərrüfatlar yaradılarkən torpaqlarını vermək istəməyən iri torpaq sahibləri 1 milyona yaxın iri torpaq sahibi də öldürülmüşdü. Bu demək hər ikisinə aid olacaq. Böyük sıçrayış planı yalnız Çinə aiddir. O da 1958-ci ildə həyata keçirilmişdi. Uğursuzluqla da nəticələnmişdi. 1-4 cavab D bəndi olacaq. ABŞ Harry Truman'ın xarici siyasəti. Marshall planının qəbul edilməsi Truman'ın dövrüdür və xarici siyasətə də aiddir. Bu plana əsasən 47-48-ci illərdə həyata keçirilmişdi. Qəbul edilmişdi və ondan sonra həyata keçirilmişdi. Məqsəd Avropa dövlətlərinin SSR nüfuzundan qorumaq idi, onlara maliyyə yardımı göstərilməsi nəzərdə tutulurdu. Ulduzlar müharibəsi proqramının irəli sürülməsi bu 1983-cü ildə olubdu. Ronald Reaganın dövrünə düşür. Taft-Hartley qanununun qəbul edilməsi Truman'ın dövrüdür, amma bu daxili siyasət olduğuna görə götürməyəcəyik. Clintonun daxili siyasəti. İndi də daxilini soruşur. Rusiya ilə münasibətlərin normallaşması xarici siyasətdir. Clintona aiddir, ancaq xarici siyasətdir. Hərbi xərclərin azaldılması bu daxili siyasətdir, doğrudur. İnflyasiya və işsizliyin artması əksinə olur, artmır, azalır. Ona görə də götürmürük. 1-ə, A, 2-yə, B cavab D bəndi. 14-cü suala keçəcəyik. 14. Daha əvvəl baş vermişdir. Lokarno konferansının keçirilməsi 1925-ci ildir. Ney müqaviləsinin imzalanması 1919 Bolqaristanla imzalanmışdı. Antikomintern paktının bağlanması 1936-cı ildə Almaniya ilə Yaponiya arasında. Montre konferansının keçirilməsi 1936 Türkiyənin boğazlar məsələsində geniş hüquqlar verir. Almaniyada respublikanın yaradılması 1918-ci il müharibə başa çatmağına az qalmış. Almaniyada inqilab baş verir noyabrda və respublika elan edilir. Əvvəli soruşur, burada cavab E bəndi olacaq. Məntiqi ardıcılığı tamamlayın deyir. 41-ci ilin yayında Alman qoşunları SSR-yə hücum etdi. Ukrayna və Belarusiya işğal edildi. SSR-nin Almaniyaya qarşı müqaviməti getdikcə gücləndi. SSR-nin Almaniyaya qarşı müqaviməti getdikcə güclənir. Bax, Stalingrad döyüşündə Sovet qüvvələri məğlub edildi. Məğlub edilmədi, əksinə qalib gəldilər. Almanların ildırım sürətli müharibə planı iflasa uğradı. Bəli, 1941-ci il Moskva döyüşündə bu plan iflasa uğradı. Doğrudur bu. Alman qoşunları bütün SSR torpaqlarını işğal etdi. Yanlışdır. Bütün SSR-ni işğal edə bilmir. Almaniya və SSR arasında hücum etməmək haqqında müqavilə, bunu bayaq qeyd etdik. 1939-da Molotov-Ribbentrop paktı idi. Söhbət isə 41-ci ildə artıq müharibə başlayandan sonradan gedir. Moskva döyüşündə Almaniya təslim oldu və müharibəni tərk etdi.
Moskva döyüşündə məğlub olur, ancaq təslim olmur və müharibəni də tərk etmir. Yəni bunlar səhvdir. 16. Uyğunluğu müəyyən edin. İkinci Dünya müharibəsi, Atlantik Xartiyası, Tehran konfransı. Atlantik Xartiyası 1941, ABŞ və Böyük Britaniya yeni işğallara başlanması yox, onlar əksinə yeni işğal torpaqlar ələ keçirməməyi nəzərdə tuturdular. Baxmayaraq ki, ABŞ və Böyük Britaniya arasında imzalanmışdı. Amma işğallara başlanması sözü səhvdir. Xalqların öz müqəddəratını təyin etmək hüququnun olması, bəli, belə bir maddə var idi. Təcavüzkarların tərk silah edilməsi də var idi. Yəni əsasən Almaniya, Yaponiyanı nəzərdə tuturdu, İtaliyanı. Tehran konfransı 1943-cü ildə Tehranda keçirilmişdi. Almaniyaya qarşı ikinci cəbhənin açılması qərarı alındı. Bəli, bu qərara görə 1944-cü ildə Normandiyadan başlayır ikinci cəbhə Avropanın qərbində aiddir. Birləşmiş Millətlər Təşkilatının iş qaydaları müəyyənləşdi. Bu Krım konfransına aiddir və yaxud Yaltada deyirlər. Cənubi Saxalin və Kuril adaları SSR-yə qaytarıldı. O da Krım Yalta konfransına aiddir. 1-ə BC, 2-yə A. Cavab A bəndi. 17-ci sual. Vaşinqton konfransında iştirak etmiş dövlətlər. Vaşinqton konfransı 1921-22. Burada bağlanmış 4 dövlət müqaviləsindən biz bilirik ki, ABŞ, Yaponiya, İngiltərə, Fransa burada iştirak etmişdi. Yaponiya, İngiltərə, Fransa və ABŞ. Cavab C olacaq. 20-ci əsrin 40-cı illərində Hindistana müstəqillik verən ölkəni xəritədə müəyyən edin. Hindistan Böyük Britaniyanın müstəmləkəsi idi. 1947-ci ildə artıq 2-ci Dünya müharibəsindən sonra əlində saxlaya bilmir və müstəqillik vermək məcburiyyətində qalmışdı. Böyük Britaniya. Cavab A bəndi. Çin Xalq Respublikasının 20-ci əsrin 70-ci illəri tarixinə aiddir. NATO hərbi blokuna qoşulması heç vaxt qoşulmayıbdı. Tiananmen meydanında kütləvi nümayişlərin baş verməsi 1989-da olubdu. BMT-yə üzv olması 1971-də olubdu. Cavab da ilə C olacaq. Koreya müharibəsində ABŞ-ni dəstəkləməsi əksinə ABŞ-ni yox, Şimali Koreyanı SSR-in də birlikdə dəstəkləyirdi. Konstitusiyanın qəbul edilməsi də olmayıbdı. Hitler hökuməti referendum keçirərək Saar vilayətini geri aldı. 1935. Hərbi mükəlləfiyyət və baş qərargah bərpa edildi. Alman ordusunun sayı artırıldı. Bütün silah növlərinin istehsalı bərpa olundu. Hərbsizləşdirilmiş Reyn zonasına ordu yeridildi 1936. Bununla da, yəni çox güman ki, nəticəsini soruşacaq. Bununla da qeyd edək ki, Almaniya artıq Versal sistemini çökdürür. Versal sistemi çökmüş olur. Baxaq, nə soruşur bizdən. Almaniyanın bəhs olunan siyasəti səbəb oldu. İngiltərə və Fransanın Almaniya ilə yaxınlaşması. Xeyr, Versal sisteminin iflasa uğraması qeyd etdik. Çünki bütün o şərtlər Versal sisteminin tam əksi idi. Millətlər Cəmiyyətini tərk etməsinə, bu 33-də olur baş verməsi. Nasist partiyasının hakimiyyətə gəlməsinə, bu da 33-cü ildədir, 1933-dədir. İtaliyaya qarşı müharibə elan etməsinə, Almaniya həmin dövrdə İtaliyaya qarşı müharibə etməmişdi. Əksinə İtaliya ilə yaxınlaşmışdı 36-cı ildə. 21. Willy Brandtın başçılıq etdiyi kiçik koalisiya hökumətinin fəaliyyətinə aiddir. Bu hökumət 1969-da yaradılmışdı. Qərbi Berlin statusu haqqında razılığa gəlindi. Aid deyildir, bu aiddir.
ADR ilə dövlətlərarası münasibətlər yaradıldı, aiddir. Almaniya vahid halda birləşdirilməsi 1990-cı ildə Helmut Kohl'un hakimiyyəti dövrünə düşür. Yəni cavab C olacaq. Yeni şərq siyasəti adlanırdı, bəli, Willy Brandt'ın siyasəti. Şərqi Avropanın müharibədən sonraki sərhədləri tanındı. Bunlar aiddir. Cavab C olacaq. ...1945-ci ildə Almaniyaya müharibə elan etdi. Ərazisində ABŞ hərbi bazası yerləşdirildi. 20-ci əsrin 80-ci illərində iqtisadi möcüzə baş verdi. Burada söhbət Türkiyədən gedir. Türkiyə 45-ci ildə artıq müharibə demək olar ki, yekunlaşırdı. Almaniya və Yaponiya müharibə elan edir ona görə ki, yeni yaranmış BMT-yə üzv olsun deyə. Ərazisində ABŞ hərbi bazası 50-ci illərdə yerləşdirildi. 80-ci illərdə də Turgut Özalın iqtisadi siyasəti, iqtisadi möcüzənin baş verməsinə səbəb olmuşdur. Leonid Brejnevin SSRİ rəhbərliyi dövrünə aiddir. Bu rəhbərlik dövrü 1964-dən 1982-ci ilə qədər getmişdir. Prezident vəzifəsinin təsis edilməsi bayaq dedim 1990, bu Qarbaçovun hakimiyyəti dövrüdür. SSRİ-nin Əfqanistana qoşun yeritməsi 1979, bu aiddir o dövrə. Çin ilə hərbi münaqişələrin baş verməsi 1969, Damask adası uğrunda arasında döyüşlər olmuşdu, toqquşmalar olmuşdu. Kubaya nüvə raketlərinin yerləşdirilməsi, bu hadisə olur 1959-62-ci ildə Kuba böhranı, Karib böhranı baş verir və ondan sonra da o raketləri oradan götürür. 62-də götürür artıq. Deməli 2-3 cavab düşəcək Brejnevin hakimiyyəti dövrünə. Rusiyada vətəndaş müharibəsi gedişində. Rusiyada vətəndaş müharibəsi baş veribdi 1918-20-ci illər. Bizə onun gedişində soruşur. İstehsal və bölgü üzərində dövlət nəzarəti qoyuldu, doğrudur. Vətəndaş müharibəsində Lenin tərəfindən, kommunistlər tərəfindən belə bir siyasət həyata keçirilmişdi. Yeni iqtisadi siyasət 1921-25-ci illərə aiddir. Hərbi kommunizm siyasəti tətbiq edildi. Bu vətəndaş müharibəsinə aiddir. Birinci Dünya müharibəsinə qoşuldu. Əksinə 18-ci ilin martında hələ Birinci Dünya müharibəsindən çıxır. Mayında da vətəndaş müharibəsi başlamışdı. Bu vətəndaş müharibəsinə aid deyil. Deməli 1-3 cavab olacaq. Keçək 25-ci suala. Yaponiyanın 20-ci əsrin ikinci yarısı tarixinə aiddir. Ölkədə ilk konstitusiyanın qəbul edilməsi. Bu 1889-dur. İlk konstitusiya. ABŞ ilə təhlükəsizlik müqaviləsinin imzalanması 1951. Bu ikinci yarısına düşür. Şandun yarımadasının Çinə qaytarılması 1921-22-ci illərdə Vaşinqton konfransına aiddir. Birinci yarısına düşür 20-ci əsrin. Ərazisindəki işğal rejiminin ləğv edilməsi 1952. ABŞ qoşunları oradan çıxarılır. Bu işğal rejimi 2-4 olacaq. 51-52. Yəni 20-ci əsrin ikinci yarısına aid olanlar. Xronoloji ardıcılığı müəyyən edin. Xronoloji ardıcılıq. Baxaq. Camp David sazişinin imzalanması 1978-də Misir artıq Ərəb Liqasından ayrılır. Özü ayrıca ABŞ və İsraillə müqavilə imzalayır. Varşava müqaviləsi təşkilatının yaradılması 1955.
Rusiya Federasiyasının Krımı ilhaq etməsi 2014. Almaniya Demokratik Respublikasının yaranması ADR, AFER eyni ildə yaradılıbdır 1949. Xronoloji ardıcıllıq 4, 2, 1, 3. 4, 2, 1, 3. Uyğunluğu müəyyən edək. 20-ci əsrin 20-ci illəri, 30-cu illəri, 40-cı illəri. Hindistan Respublikasının yaradılması. Burada Respublika deyil, müstəqillik demir. Respublika yaranıbdır 1950-ci ildə. 47-də müstəqillik əldə etmişdi. Ona görə heç birinə getmir, 50-ci illərə düşür. SSR-də ilk konstitusiyanın qəbul edilməsi 1924 aid olacaq 1-ə. Türkiyənin Millətlər Cəmiyyətinə daxil olması 1932-dir. Aid olacaq 2-yə. İspaniyada vətəndaş müharibəsinin başlanması 1936-da başlayır, 39-a qədər davam edir. Bu da 2-yə düşəcək. Yaponiya və SSR arasında hücum etməmək haqqında müqavilə imzalanması 1941-ci ildir. O da düşəcək 3-ə. 1-ə B, 2-yə S, 3-ə Y. Türkiyə NATO'ya daxil olduqdan sonra ABŞ ilə hərbi xarakterli bir sıra iki tərəfli müqavilə və sazişlər imzalamışdır. 54-cü ildə bağlanan sazişə görə Türkiyə ABŞ hərbi hava bazası yaradılmasına icazə verilmişdir. Türkiyədə ABŞ təsirinin güclənməsi ölkədə müəyyən dairələrin razılığına səbəb oldu. İqtisadi vəziyyətin pisləşməsi də Bayar Menderes hökumətinin vəziyyətini pisləşdirdi. Quru qoşunlarının komandanı General Camal Gürsəl etiraz əlaməti olaraq istefa verdi və sonra hərbi çevriliş etdi. Türkiyənin mənbədə bəhs edilən hərbi təşkilata daxil olduğu ili yazın. Söhbət NATO'ya daxil olmasından gedir. 1952-ci ildə Krım müharibəsində iştirak edir. Türkiyə bunun müqabilində də NATO'ya daxil edilir. Krım deyirəm, üzr istəyirəm. Koreya müharibəsində iştirak edir və 1950-53-cü illərdə Cənubi Koreyada qalib gəlir və nəticədə ABŞ-nin dəstəyi ilə Türkiyə NATO'ya daxil edilir. Növbəti suallara baxaq. Türkiyənin mənbədə bəhs edilən hərbi təşkilata daxil olması üçün iştirak etdiyi müharibəni və müttəfiq olduğu ölkələri yazın. Qeyd etdiyim Koreya müharibəsidir. Müttəfiq olduğu dövlətlər ABŞ tərəfindən elə əsas ona görə qoşulmuşdu və burada Cənubi Koreyaya da dəstək verirdi. Cənubi Koreya. Şimali Koreyaya qarşı Cənubi Koreya. Bəhs edilən hərbi çevrilişin nəticələrindən ikisini yazın. Hərbi çevriliş 1960-cı ildə baş veribdi. Nəticədə 1-ci Respublika süquta uğrayır. 24-cü il konstitusiyası ləğv edilir. Millət Məclisi, Türkiyə Böyük Millət Məclisi buraxılır. Hakimiyyət ordunun əlinə keçir. Bunlardan ikisini qeyd edə bilərik. Sağ olun, dəyərli dostlar. Əgər izah xoşunuza gəlirsə, bəyənə bilərsiniz, şərh yaza bilərsiniz və paylaşa bilərsiniz ki, baxış sayı da artsın, mənə də motivasiya gəlsin, gələcək mövzuların izahı üçün. Sağ olun, növbəti izahlarda görüşərik.